Salam hörmətli dinləyicilər, bugün biz sizinlə dərsimizdə hesablar planı baxmaq üçün keçirik. Onun üçün gedirik biz operasiya plan shutdown. Vurduqda bizdə burada hesablar planı açılır. Həmin bu hesablar planı fikir verim 01, 06, 13, 20, 20 əsas istehsalat, yəni biraz da büyüdüm. Peki, yaxşı gün. Çap eləmək də olar. Burada balaca bir düymə var. Çap vırdıqda. Bunu biz, yəni çap eləyirik. Çap variantıdır. Baxıb oxuya bilərik. Və yaxud da burada belə bir işarə var. Planşotu TT yazılıb. Vırdıqda həmin bu hesablar planı açılır. Diqqətinizə görə çox sağ olun, gələn dərslərə kimi.